gətirəndə, Allaha şükür etdin oğul görəndə, nə böyük hikmətlər gizlənib səndə, mənim zəhmətmi, çəkənim ada, məni dualarla bəslədin başa, qoymadın ayağım ilişsin daşa, qoymadın ayağım ilişsin daşa, mənim zəhmətimi, çəkənim ada, mənim zəhmətimi, çəkənim ada, var olun, Allah sizlərə can sağlığı versin, şair olanlar gülçiçəklər, ömrünüz gözəl və gülçiçəklər qədər təravatlı olsun, inanın ki, mən hər birinizdə ruh alıram, inanın ki, saatlar bunu aç susuz qalsam, mən dözəcəm. Amma mən tamaşaçı, oxucu sevgisindən mən doymuram. Rəmay Allah, mənə qismət elə bu dünyada